Böyük qayıdışla keçmiş məcburi köçkünlərin öz doğma yurdlarına köçü mərhələli şəkildə davam edir. Prioritet sakinlərin işlə təmin edilməsidir. Artıq yaşayışın bərpa edildiyi Laçında 40-dan çox müəssisə inşa edilib. Onlardan bəziləri fəaliyyətə başlayıb. Ümumilikdə Laçın şəhərinə və Zabux kəndinə köç olub. Artıq təxminən 3000 nəfərə yaxın olmaqla Zabux və şəhər arasında məskunlaşma var. Təxminən 700-dən yuxarı çox mərtəbəli yaşayış binaları daxil və fərdi yaşayış evləri təmir bərpa olunub. Zerti kəndində böyük, iri həcimli maliyyət tutumuna malik, çox funksiyalı istehsal müəssisələri qurulub, təxminən 40-dan yuxarı, 45-ə dək. Orada ümumilikdə 1500 nəfərin Laçın sakininin işlə təmin olunması nəzərdə tutulur ki, şəhər üzrə tikintinin birinci mərhələsinin birinci fazası tamamlanıb. Növbəti mərhələnin ikinci və üçüncü fazası planlanır. Eyni zamanda məlumat üçün bildirim ki, Qorçu kəndi, Şəlvə kəndi artıq bu istiqamətdə də işlərə başlanılır. Paralel olaraq Kəlbəcərin də 2-3 kəndində layihələndirmə işlərindən başlanılır. İnanırıq ki, o istiqamətdə də biz Allah qoysa növbəti illərdə artıq sıx məskunlaşmanı hiss eləyəcəyik.